Salam, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Ağdaş Regional Mədəniyyət İdarəsi, Ucar rayonu Mərkəzləşdirilmiş Kitabxana Sisteminin 23 sayılı Türkiyəcik Kənd Kitabxanasının kitabxanasısı Umudova Məlubə. 2-ci Qarabağ müharibəsi, 2-ci Qarabağ müharibəsi vətən müharibəsi atəşkəsdən sonra müşahidə olunan ən gərgin və uzun müddətli döyüşdür. Beynəlxalq səviyyədə Azərbaycanın bir hissəsi kimi tanınan, lakin Ermənistan hökumətinin idarə etməsi altında yaradılan qondarma dağlı Qarabağ Respublikası ilə bağlı həll olunmamış münaqişənin son gərginləşməsidir. 27 sentyabr 2020-ci il səhər saatlarında Ermənistan silahlı qüvvələrinin geniş miqyaslı təxribat törədərək cəbhə boyu zonada yerləşən Azərbaycan ordusunun mövqelərini və yaşayış məntəqələrini iri çaplı silahlar, minatanlar və müxtəlif çaplı artilleriya qurğularından intensiv atəşə tutması nəticəsində Ermənistan ordusunun döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunların bütün cəbhə boyu sürətli əks hücum əməliyyatı başlaması barədə qərar verilir. Qarşı durmalar nəticəsində Ermənistanda hərbi vəziyyət və ümumi səfərbərlik, Azərbaycanda isə hərbi vəziyyət və komandant saatı 28 sentyabrda qismən səfərbərlik elan edilmişdir. Qarşı durmalar qısa müddətdə sürətlə rövlanmış və 2-ci Qarabağ müharibəsinə çevrilmişdir. Əfqanistan, Ukrayna, Pakistan, Türkiyə və Şimali Kipir Türk Respublikası isə Azərbaycana dəstək olduqlarını bildirmişdir. 29 sentyabr tarixində Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurası Dağlıq Qarabağdakı vəziyyətlə əlaqədar təcili iclas keçirmişdir. Rusiyanın vasitəçiliyi ilə Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən dəstəklənən və həm Ermənistan, həm də Azərbaycan tərəfindən qəbul edilən humanitar atəşkəs rəsmi olaraq 10 oktyabr tarixində qüvvəyə minsə də Ermənistan silahlı qüvvələrinin mülki vətəndaşları hədəfə alan terror aktları nəticəsində atəşkəs yenidən pozulmuş, yaralıların və məhbusların mübadiləsi dayandırılmışdır. Davam edən müharibə ərzində 4 oktyabrda Cəbrayıl, 17 oktyabrda Füzuli, 20 oktyabrda Zəngilan, 25 oktyabrda Qubadlı və 8 noyabrda Şuşa şəhəri işğaldan azad edilmişdir. Şuşanın işğaldan azad edilməsi əməliyyatı tarixdə əbədi qalacaq. Qarabağın tacı döyünən ürəyi Şuşa təbii istehkam olduğundan şəhərə tanklarla yaxud digər ağır silahla girmək mümkün deyildi. Onu almağın iki variantı var idi. Birinci halda tərəfdəki düşmən qüvvələrini hava zərbələri top atəşləri ilə məhv etmək olardı. Komandanlıq bunu getmədi. Çünki şəhəri bombardıman edilməsi böyük dağıntılara səbəb olardı. Buna görə də alternativ variant kimi əlbəyaxa döyüş taktikası seçildi. Qəhrəman əsgərlər zabitlərimiz dərin dərələrdən gitərək qayalar, dağlar aşaraq düşməni üzbəüz döyüşlərdə məhv etdi. Müzəffər Ali Başkomandan İlham Əliyev noyabrın 8-də xalqımıza Şuşanın azad edilməsi müjdəsini verdi. Şuşa zəfəri əslində müharibənin taleyini həll etdi. Şuşanın azad edilməsindən sonra İlham Əliyev, Vladimir Putin və Nikol Paşinyanın arasında 10 noyabr 2020-ci il saat 00:00-dan etibarən bütün döyüş əməliyyatların atəşkəs bəyanatı imzalandı. Ermənistan isə işğal altında olan digər ətraf əraziləri Azərbaycana qaytardı. Amma müharibə etkisiz olmur. Vətən müharibəsində silahlı qüvvələrimizin 2783 nəfər hərbi qulluqçusu həlak olmuşdur. Hazırda 1245 nəfər hərbi qulluqçumuz tibb müəssisələrində müalicəsi davam edir. 30 ilə yaxın həsrətində olduğumuz torpaqlarımız şəhidlərimizin qanı və canı bahasına işğaldan azad edilmişdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik.